Yaxın vaxtlarda Ağdam sənaye parkında rezidentlərin istifadəsi üçün infrastruktur sisteminin qurulması işlərinə başlanılacaq. Artıq Medcons və Profdam MMC-yə də Ağdam sənaye parkında fəaliyyət göstərmək üçün rezidentlik statusu verilib. Bununla da sənaye parkında rezidentlərin sayı 7-yə çatdı. Metkon Sevəmənc MMC şirkəti havalandırma və yanğın söndürmə avadanlıqlarını eyni zamanda metal məmulatlarını istehsal edir. Layihənin dəyəri 1.9 milyon ə, milyondur və burada 45 nəfər daimi işlə təmin olunacaqdır. Digər ə, yeni qəbul olmuş rezidensə Proftam MMC-dir ki, o ə, tam örtüklərimizin istehsal layihəsi də həyata keçiriləcəkdir. Burada yaradı yaradılacaq müəssəsədə yeni texnologiyalar əsasında profil metal təbəqələri və sənidç panellər istehsal olunacaqdır. Layihənin dəyəri 7 milyon manatdır və layihə çərçivəsində 40 nəfər daimi işlə təmin olunacaqdır. Bu hələ başlanıc mərhələdir. Çünki İqtisadi Zonaların İnkişafı Agentliyi Ağdam Sənaye Parkının ərazisində fəaliyyət göstərmək istəyən digər şirkətlərin də müraciətlərini araşdırır bayaq qeyd elədiyim iki rezidentlərdən əlavə sənaye parkında rezident qismində fəaliyyətdə qeydiyyatdan keçmiş rezidentlər tərəfindən prefabrik dəmirbeton məmulatları, sintetik xalça, xüsusi geyim uniformaları, alternativ enerji ilə qidalanan işıqlandırma dirəkləri istehsal olunacaqdır. Bu layihələr çərçivəsində minlərlə daimi iş yerləri yaradılacaqdır yere gəlmişkən ağdamda istehsal olunacaq məhsullar Qarabağın yenidən qurulması işlərində istifadə olunacaq. Çünki istehsalın istiqaməti tikinti məhsullarıdır. Deməli, yenidən qurma işləri üçün xaricdən tikinti materiallarının idxalına və ya digər regionlardan daşınmasına ehtiyac qalmayacaq. Bu isə əlavə xərclərin yaranmasının qarşısını alacaq. Nəzərə alsak ki Ağdamla Bərdəni, elin zaman dağdamlan Qarabağ'ın digər işğal olunmuş ərazilərini birləşdirəcək. Həm avtomobil yolları və gələcəkdə dəmir yol xəttlərinin inşa edilməsi nəzərdə tutulur ki, bu da Ağdam şəhərinin Ə, nəqliyyat baxımından, logistik baxımından Şərq qərb nəqliyyat dəhlizləri ilə də inteqrasiya imkanları deməkdir və bu kontekstdə Ağdam sənaye parkında istehsal edilən məhsulların daha geniş soropiya çıxarmaq mümkün olacaq. İxraz imkanları baxımından vacib imkanlar olacaq, çünki nəzərə alınsa ki, Ağdamda sənaye məhsulları verəcədi bir sıra emalici məhsullarla istehsal edilməsi nəzərdə tutulur və bunun da təbii ki, ə, kifayət qədər böyük bazarı var. Ordom sənaye parkında istehsal olunacaq məhsulların çeşidine nəzər saldıqda demək olar ki, müasir texnologiyanın tələblərinə cavab verən bu məhsullar digər bazarlar üçün də maraqlı olacaq. Bütün bunlar isə həm də əhalinin məşğulluğunun təmin olunmasında əhəmiyyətli rol oynayacaq. Orda işləyən işçilər təbii ki, o ərazilərdə məskunlaşacaqlar və yaxud da o ərazilərdə məskunlaşan insanlar o ə, parkın işçiləri olacaqlar. Bu baxımdan ə, dayanıqlı məskunlaşmanın təmin etmək üçün dayanıqlı iş yerinin olması olduqca əhəmiyyətlidir. Yəni biz dövlət ə, həmişə həmişə və öz hesabına öz iş yerlərilə insanların məşğulluğunu təmin etməlidir. Biz məşğulun strukturuna baxsaq görərik ki, özəl sektor hal-hazırda Azərbaycanda məşğuliyyətdə daha əhəmiyyətli paya malikdir. Xatırlatma üçün qeyd edək ki, Ağdam Sənaye Parkı Azərbaycan Respublikası Prezidentinin 28 may 2021-ci il tarixli fərmanı ilə yaradılıb. Parkın резидентləri qeydiyyata alındıqları tarixdən 10 il müddətinə əmlak, torpaq gəlir və ya mənfəət vergisindən, istehsal məqsədilə idxal etdikləri texnikanın, texnologiya avadanlıqlarının və qurğuların idxala zamanı əlavə dəyər vergisindən də 7 il müddətinə gömrük rüsumlarından azad olunacaqlar. Eyni zamanda резидентlər dövlət vəsaitə hesabına hazır infrastruktur sistemi ilə təmin ediləcək. Hazırda sənaye parklarında rezident olmaq üçün sahibkarlar tərəfindən iqtisadi zonaların inkişafı agentliyinə layihələr təqdim olunur və həmin layihələr də agentlikdə təhlil edilir. Samir Cabar